Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son sərhəd gərginliyi zamanı ermənilər tərəfindən əsir götürülən hərbiçimiz Səxavət Rəcəbovun videosu yayılıb. Biqaz Day Aza istinadən xəbər verir ki, sosial şəbəkələrdə yayılan videoda Səxavət Rəcəbovun yaralı halda ermənilərin qarşısında məğrurluğu diqqət çəkib. Qeyd edək ki, hərbiçimizin artık geri qaytarıldığı ve müalicə aldığı bildirilir.